Təşəkkür edirəm dəvətiniz üçün. Bu ikinci səfərdir verilişinizə dəvət alırıq, minnətdarıq. Və əlbəttə ki, kasıbçılığı yaşamışam. Və doğrudan da siz danışanda kövrəldim həqiqətən də. Yəni o anlara, bir anlıq o anlara, keçmişə qayıtdım. Şükürlər olsun Allahın bu gücünə. Danış da məsələn, bir epizod danış. Füzuli rayonundan qaçqın gəlmişdik. Xalama Allah can sağlığı versin. Xalamın evində məskunlaşdıq. 13 il demək olar ki. Ondan sonra nə bilim, çox çətinliklərimiz olub. İmumiyyətlə biz 3 uşağıq, yəni ailədə 5 uşağı əslində, yəni bilirsiniz də. Üçümüz atamın övladları belə, amma ana bir, yəni 3 uşağıq. Sadəcə olaraq evin böyüyü mən idim deyə bən, hər şey də mənim üzərimdə idi. Yəni, neynirdin məsələn? Yəni bunu bax, efir qarşısında indi görən izləyicilər də, mən şəxsən tanıyanlar da biləcəklər ki, mən həqiqətən də çox zəhmətkeş bir insan olmuşam, həqiqətən də. O dövrdə, sovet dövründə çörək oçreti var idi. Bilmirəm, xatırlayırsınız, xatırlamırsınız. O vaxtlar soyuqda, qarda, qiyamətdə, bəli, 92-ci, 91-ci ildə qutarmışdı. Amma çox çətinliklə, o vaxtları demək olar ki, çətinliklə, neçə saatlarla gedirdi ayağımız suyun içində. Hətta elə vaxt olurdu ki, mənim ayaqqabım cırılmışdı, mən pinguin klok giymişdim və qonşulara belə hətta, Allah şahidim olsun ki, özümə yox, bütün hər kəsə çörək alırdım, orada növbə yaradırdım. Yəni, o anları yaşamışıq, çox çətinlik görmüşük, həqiqətən də şükürlər olsun. Çörək almaq çoxsa pul tapırdı. Bəli, bəli, çox şükürlər olsun Allaha, amma bugünkü günümüzə şükürlər olsun. Anam ali təhsili farmasevdir, yəni biz Füzuli rayonda mərkəz aptekdə çalışıb, özü ön hissədə, yəni ən yaxşı dərmanları anam hazırlayıb, atam da müəllim, dil ədəbiyyat müəllimi. Mənə deyirlər ki, onu deyim, amma mən bunu deyirəm, utanmıram. Biz qaçqın gələndə bacım danışdı. Bunu da əlavə edeyim ki, anam farmasev olula o vaxt işə götürmədilər. Niyə götürmədilər? Çünki kimin adamı, nəm nəysə. Yəni götürmədilər. Anam məcbur oldu, gördü ki, biz həqiqətən də çətini çəkirik. Anam simiçka satdı. Yəni qapımız hər döyüləndə, inanırsınız, saat axşam 7-8 ərəfələri olanda hamı həyətə çıxırdı yayda. Biz sevinirdik ki, qapımızı kimsə döyəndə ki, kimsə gəlb simiçka alacaq. Yəni bugünə çörəpimiz olacaq. Günə şükürlər olsun. Allahdan can sağlığı diləyirəm və bütün anaların qarşısında baş əyirəm, atama rəhmət diləyirəm və bütün cəmi dünyadan köçənlərə Allah rəhmət eləsin, qalanlara can sağlığı arzulayırıq. Təşəkkür edirik, var olasınız. Amin, amin. Ofeliya, sən? Bir dəqiqə, üzr istəyirəm, çox üzr istəyirəm. Qızım mənim, biz 4 uşaq olmuşuq, yəni o vaxtda sizin verişdə mən onun haqqda biraz bildirmişdim, məlumat vermişdim. Biz çox, həddindən artıq çox imkansız ailə olmuşuq, hər halda qonşularım baxıb görür ki, Ofeliya düz danışır. İnanırız ki, bizim rəhmətli anam xəstə idi, xərçəng xəstəsi, o yatırdı, biz də balaca, qardaşım üçün məktəbə getmirdi, çox balacaydı. Hətta mən əmmin evindən bilə yemək uğramışam, yemək olmayıb evdə. Təsəvvür, qaşıqdan götürmürdüm ki, ikinci mərtəbədən eşidərlər, əlimi salıb yeməyin içindən götürdüm ki, çünki orada bir ət tapım qardaşıma yedizdirim. Yəni, təsəvvür... Əmin yalın ki, sizə ev aparma cazə verir. Yox, heç nə demirdim, amma hərə öz ailəsi var axı, hərənin öz ailəsi var, hərə öz ailəsinə baxır, onlar da qınamıram, yəni imkanı hamıda elə imkanı olmur. Amma uğurluq eləmişdəm əmminə, ilk bəli, bir dəfə uğurluğum deyirəm ki, mən uğurluq eləmişəm balaca vaxtı. Əlimi salıb qazandan yemək uğramışam. Yemək olmayanda gedirdik, bağa gecitkan, bilməm, siz nə deyirsiniz o gecitkanı, uğurduq belə əlimizi yandırmasın, ona tuz töküb yiyirdik ki, nəsə heç olmasa halım olsun da. Təsəvvür edin ki, mən 12 yaşımdan toy oxuyuram. Gedəndə mən hamı bilir, mənim qonşularım baxıb bilir. Mən toyda heç vaxt yemək yeməmişəm. Ki, mənim evdə bacılarım, qardaşım var, onlar kebab yemir, mən yiyə bilmərəm. Bax, inanla, o bir qurban olduğum Allah şahiddir, ondan böyük şahid yoxdur. Yəni, anam da pasir xəstəsi, atam da elə işi olan adam deyildi, yəni belə durum... Sonra da qıraqdan baxdım. Yəni, sonra da, indi bax, deyəcəklər ki, indi Ofeliya durur. Amma bilirsiniz, yəni, danışmayanda, amma insan danışanda bir bəzə ürəyə rahatlaşır, Əqiz müəllim. Ən azından desən, ay Allah, bu günümə nə yaxşı şükür olsun. Nə yaxşı bu gündə, yəni, şükür əlhəmdurullah. Yəni, acsız böyüyən bəlkə təkcə insan, o da mən olmuşam. Can. Deməksiz. Ülviyə də danışdı, başçı da danışdı. Yəni, bax belə, mən sizə bir söz deyim, insan
o əziyyətlə danışmaq bilirsiniz nə qədər bu cavan gənclərə onların gələcəkdə qarşılaşdığı çətinliklərlə bağlı o mübarizə aparmaları üçün bir dərsdir. Qoy görsünlər, qoy bilsinlər. Efirdə görürsünüz, ay hamı geyinib, keçinib, belə deyil. Onları qazanana qədər insan nələrdən keçir?